məni kim ki dinləyir, mən onlardan xahiş eləyirəm ki, bu mövzuya məxsusən həssas olsunlar. Bu mövzu insan həyatının, deyərdim ki, ən həssas mövzularındandır və insanın həyatındakı düyün nöqtənin açarlarından biri bax buradır ki, deyəcəm. Ümumiyyətlə, insanın həyatındakı düyünləri açan mühüm mövzulardan biri valideynə xidmət eləməkdir. İnsanın yaşayışına bərəkət gətirən mövzulardan biridir. O adam ki, onun yaşayışının bərəkəti var, gedin araşdırın, görəcəksiniz ki, onun atası ilə, anası ilə, valideynləri ilə münasibəti, xidməti çox yüksəkdir. Ki, Allah ona o bərəkəti verib. Hətta bu elə bir şeydir ki, ola bilər onun başqa əməli yoxdur. Bəlkə ibadəti də yoxdur. Amma valideynləri ilə ki, münasibəti yüksəkdir, onların xidmətində də Allah onun həyatının bərəkətli eləyib. İndi kiməsə dünyada verir, kiməsə axirətdə verir, o başqa bir şeydir. Amma insanın həyatına fövqəladə bərəkət gətirir bu. İnsanın aqibətini xeyirli eləyən amillərdən biri valideynə xidmətdir. Əməlidir. Ataya, anaya xidmət elə. Xidmət elə, sənin üçün səmimi qəlbdən dua eləsinlər. Və o dua sənin aqibətinin xeyirli olmasının səbəblərindən biri olacaq. İstəyir ata-ana həyatda ola, istəyir həyatdan getmiş ola. Fərq eləmir. Həyatda olanda bir cür xidmət edirsən, dünyalarını dəyişdilər, xidmətin növü dəyişir. Başlayırsan, istiğfar eləyirsən, dua eləyirsən, qəbrinin ziyarətinə gedirsən, xidmət eləyirsən, amma növü dəyişir. Yenə də xidmət eləməlisən. Fərq eləmir. İnsanın dünya və axirətini bərəkətli eləyir. Heç bir amil bəlkə də bunun qədər təsirli deyil. Həyatınızda nə vaxt düyün yarandı? Birinci buna baxın ki, valideyninlə münasibətin necədir? Sonra başqa mövzuları araşdırarsan.